Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bugün Bakı Ağır Cinayetler Məhkəməsində rüşvət alma ittihamı ilə həbs edilmiş jurnalist Əvəz Zeynallı və Əsədə TV YouTube kanalının rəhbəri Elnur Şükürovun məhkəmə prosesi keçirilib. Lent Aza istinadla xəbər verir ki, hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə vəkil Rəşad Əliyev Əvəz Zeynallının səhhəti ilə bağlı vəsatət qaldırıb. Vəkil Əvəz Zeynallının gözlərindəki problemin müalicə olunsa da heç bir irəliləyiş olmadığını, sol gözünün artıq görmə qabiliyyətini itirdiyini bildirib. Bununla bağlı əlavə tədbirlərin görülməsini məhkəmədən istəyib. Məsələyə münasibət bildirən Əvəz Zeynallı deyib, sağ gözümü tutanda sol gözümlə ancaq qaranlıq görürəm. Katarakta əməliyyatı olmalıyam. Sol gözüm artıq görmür.